vətən haqqında biliklərini nümayiş etdirmək fürsətini əldən verməyən gənclərimiz yarışmamızın qalibi adını qazanmağa səy göstərəcəklər. Mahmud tarix və etnografiyanı seçdi və biz Mahmuddan tarix və etnografiya mövzusunda oyunumuzu davam etdik. Bu, hansı Şirvanşah hökmdarı? Fərrux Yasar. Bəli, bu Şirvanşah Fərrux Yasardır, düzdür. Kömək götürək. Kömək götürək, kömək götürək. Mənim fikrimcə Kozis qəbul edirəm. Qəbul edirsiniz. Vaxt etdi. Buyurun. Mirzə Şəfi Vazi. Mirzə Şəfi Vazi. Bəs Məsəti Gəncəvi Məsəti Gəncəvi Məsəti Gəncəvi fars dilində yazıb, yalnız fars dilində. Maraqlı əfədir ki, Nizami Gəncəvi davamçısı orta dövrdə olubdu. Ona görə də fars dilində əsərlər yazıb. Tamamilə doğrudur. Bu Mirzə Şəfi Vazəkdir. Bir şey qeyd eləmək olar. Olar. Onun rol aldığı bir məşhur film var, Fəryad filmi. Orada da tez-tez epizodlar mən xatırladığım qədər İsmailla müqayisə olunurdu. Oradan ilk ağlıma Ceyhun Mirzəyev gəldi. Variantını atıyorum Mirzəyev. Mən Həsən Orevan, 2005-ci ildə Şəkil rayonunun Şin kəndində anadan olmuşam. 2010-cu ildə Şin kənd tam orta məktəbinə qəbul olmuşam. Bu il həmin məktəbin 8-ci sinifini qurtarmışam. Maraqlarıma gəldikdə isə kitab oxumağı sevirəm, intellektual oyunları izləməyi və dostlarımla futbol oynamağı sevirəm. Əla, Əhvəti Marağayının elm haqqında belə bir fikri var. O deyil, nursuz göz kimidir elmsiz ürək. Elmi yaşı bəlli olmayan bir müqəddəs məbədə bənzətmək olar. Onun sayı hesaba gəlməyən daşları, yuhaların, elm fədailərinin izləridir. Bu, böyük irsə sahib çıxmaq, onu inkişaf etdirmək gələcək nəsillərin borcudur. Elmlərə yələməkdən yorulmayaq, oxuyaq, öyrənək, öyrədək.